Salam, Real TV-də tarixi Yaqub Mahmudov danışır. Yaqub müəllim, ötən verilişimizdə biz artıq həmin dövrə gəlib çatdıq ki, Türkmənçay müqaviləsi Azərbaycan torpaqlarını iki hissəyə bölür və Türkmənçay müqaviləsinə qədər də gələn bir dövr var idi. Yəni, Nadir Şah imperiyasından sonra xanlıqlar dövri və Azərbaycan xanlarının faktiki mərkəzləşmiş dövlət yaratmaq cəhdləri və bu cəhdlərin birlik olmaması səbəbindən belə yəni izah olundu ki, birlik olmaması səbəbindən dağılması, baş tutmaması və Rusiya-İran müharibələri nəticəsində əvvəlcə 1813-cü ildə Gürcüstan sülhü və 1828-ci ildə Türkmənçay sülhü ilə Azərbaycanın tarixi torpaqlarının iki hissəyə bölünməsi prosesi yekunlaşdı. İşğal rejimi quruldu. İndi bu işğal rejimi Azərbaycan üçün hansı devri idi? Yəni Azərbaycan nəzərə alaq ki, millətin təşəkkülü prosesdə sonra başlandı, bir 50 il sonra təxminən. Amma bu müddətdə Azərbaycan dövlətçiliyinin tarixi arxa plana keçdi, başqa etnoslar bura köçürülməyə başlandı. Yəni bu kontekstdə istərdik ki, izah edəsiniz. 1828-ci ildən sonra Azərbaycanın tarixi. 19-cu əsrin, bizə yaxın 19-cu əsrin əvvəllərində bütün dünyanın gözü qarşısında nələr baş verdi? Bütün dünyanın gözü qarşısında Cənubi Qafqaz işğal olundu, Çar Rusiyası, xanlıqlarımız aradan qaldırıldı və Azərbaycan dövlətçiliyinə son qoyuldu. Tarixin inkişafın gedişi dəyişdi. Biz sizlə söhbət zamanında dedik ki, o tarixin inkişafın gedişini Şimaldan Çar Rusiyasının işğalları başlamışdı, dəyişdirmək istəyirdilər. Amma Nadir Şah kimi böyük bir istedad sahibi, sərkərdə Azərbaycan xalqının tapdalanmasına yol vermədi. Tarixin gedişini o zaman bizim xeyrimizə dəyişdirdi. Amma Nadir Şah qətlə yetirildi, xanlıqlar, parçalanma. Təzədən buradakı tarixin inkişafın gedişi dəyişdirildi. Dövlətçiliyimiz aradan getdi. İkiyə bölündük 19-cu əsrin əvvəllərində. Çar Rusiyası buranı işğal edəndən sonra bizim torpaqlarımıza, Azərbaycan torpaqlarına təzə bir etnos köçürüb gətirdi. Yəni bu tarixdə köçürmələr olub, amma bu eradan qaba olub, ondan sonra xilafət dövründə olub, Sasanilərdə olub, Əhəmənilərdə olub. Amma 19-cu əsrdə, 19-cu əsrin əvvəllərində artıq Avropada burjuva inqilabları baş verib, Niderland inqilabı falan, Böyük Fransa inqilabı. Azərbaycan ərazisinə təzə bir etnos köçürüldü, gətirildi. Tarixin gedişi zorla dəyişdirildi etnik siyasi mənzərə. Yəni bu vaxta qədər bütün Cənubi Qafqaz, Qafqaz tatarlarının, Azərbaycanlıların məskəni idi. Bir də Gürcülərin knyazlığı vardı və bütün ərazilər Batuma qədər bizim əlimizdə idi. Və tarixin inkişafın gedişi dəyişdirildi zorla. Buna çoxdan çalışılmışdı, çoxdan çalışırdılar, amma bu vaxta qədər buna nail ola bilməmişlər. Və bu yeni etnosun köçürülüb gətirməsi ilə tarixin inkişafın gedişində bütün tarix boyu nəzərə çarpmayan, burada baş verməyən fəlakətlər dövrü başlandı Azərbaycan xalqının tarixi ilə bağlı. Kütləvi qırğınlar, erməni etnosunun bura köçürülüb gətirməsindən sonra kütləvi qırğınlar dövrü başlandı. Onların arxasında köçürülüb gətirilən ermənilərin arxasında duran Çar Rusiyası silahlandırdı, hər cür şərait yaratdı Azərbaycan torpaqlarında onları möhkəmləndirməkdən ötürü etnik toqquşmalar düzəldildi. Faktiki olaraq bu, o zaman imperiyanın mərkəzindən idarə olunurdu, Azərbaycan xalqını qırıb, məhv eləyib, burada xristiyan amilini gücləndirib, Osmanlı imperiyasını aradan götürmək, Qacarlar rayonunu məğlub eləmək. Soyqırımları dövrü başladı Azərbaycan xalqının tarixində. Bütün bir xalqı məhv eləmək siyasəti ilə götürüldü. Yəni, budur bu dövrün mənası. Etnik təmizləmələr, deportasiyalar, onun dalınca Bolşevik rejiminin həyata keçirdiyi dəhşətli repressiyalar və bütövlükdə Azərbaycan xalqının məhv edilməsi siyasəti ilə götürüldü. Ona görə də Heydər Əliyev həmişə deyirdi yana-yana biz 19-20-ci əsrlərin son 200 ilin tarixini yenidən işləməliyik, yenidən öyrənməliyik. Amma Azərbaycan xalqı dünyanın ən qüdrətli xalqlarından biri olaraq bu xalqı ikiyə bölündən sonra həm şimalda, həm cənubda məhv eləyib əritmək siyasəti ələ götürülsə də Azərbaycan xalqının gələcəyə ümidi yaşayırdı. Nə üçün yaşayırdı? Ona görə ki, Azərbaycan xalqı qədim dövlətçilik mədəniyyətində malik olan xalq idi. Onu məhv eləmək mümkün deyildi. Çünki bizim tarixdə izimiz qalmışdı. Bizim izimiz qalmışdı, bizim Atabəylər imperiyamız tarixdə izimiz qalıb. Ağqoyunlu imperiyası, ondan qabaq Qaraqoyunlu imperiyası,
Böyük Səfəvi dövləti 235-36 il dünya tarixini dərin. Nadir Şah Əfşarın imperiyası. Bu bizim tariximizdir. Bunu tarixdə necə silib atmaq olar? Yəni bu bizim eyni zamanda bu təkcə bundan bitmir. Bütün bu dövrlərin hamısında Azərbaycan xalqı tarixə öz möhrünü vuran sərkərdələr, tarix şəxsiyyətlər yetirmişdi. Şəmsəddin Eldəniz, Atabəy Məhəmməd Cahan Pəhlivan, Qızıl Əslan, Qara Yusif, Uzun Həsən, Şah İsmail Xətai, Şah Abbas, Nadir Şah Əfşar, bunlar hamısı dünya tarixinə möhür vurmuşdular. Bunları necə Azərbaycan xalqının tarixindən silib atmaq olardı? Azərbaycan xalqı bütün bu imperiyaların tərkibində böyük intibah mədəniyyəti yaratmışdı. Bu mədəniyyəti ancaq o oğurlamağa çalışanlar ola bilər. Amma tarixdə o mədəniyyətin izi qalır. Necə eləyə bilərsən Azərbaycan xalqının intibah mədəniyyətini Mirzə Bəhmənyar, Böyük Nizami, Şah İsmail Xətai, Füzuli bu nəhəngləri bütün bu dövr ərzində Azərbaycan xalqı yetirmişdi. Və beləliklə Azərbaycan xalqının tarixdə dərin izi vardı. Onu şimalda, cənubda hansı dəhşətli siyasət yeridilsə də tarixdən silib, məhv eləyib atmaq mümkün deyildi. Yəni bu baxımdan da bu 19-20-ci əsrlərin tarixinin yenidən işlənməsi məsələsini Heydər Əliyev qoymaqla əslində Azərbaycan xalqının gələcək dövlətçiliyin dirçəlilməsi üçün tarixi şəraitin hazırlanması. Və bu baxımdan da biz xüsusi qeyd eləməliyik ki, bütün bunlara baxmayaraq qanlı imperiya Çar Rusiyası bütün mexanizmi işə saldı. Bütün tarixin bu müstəmləkəçi imperiyaların tarixində heç birisində təsadüf olunmayan çirkin siyasi metodlara əl atıldı. Bax, xalqın torpağına Azərbaycan ikiyə bölündükdən sonra Azərbaycanın şimalında bizim geniş ərazilərimizə bir dənə bizim başımızda deməli bu çanaq çatladı. Bizim başımızda bu imperiyanın bütün fırıldaqları, hiyyələrini Azərbaycan xalqının başında sınaqdan keçirdilər. Nə qədər bölüşdürdülər? Tək Tühmənçay ilə, Gülüstan ilə bitmədi. Kəmran, bundan sonra Azərbaycan şimalını, bəli, artıq ermənilər bura gətirildi, yerləşdirildi. Ondan sonra bizim torpaqlarımızın, şimaldakı torpaqlarımızın bölüşdürülməsi xətti getdi. Dövlətçiliyimizi itirib batırmaqdan ötürü xəritələrin yenidən cızılması prosesi başlandı. Və tarixin saxtalaşdırılması, ən böyük dəhşətli təhlükə də bundan ibarət idi. Və bugün artıq Azərbaycan müstəqillik dövründə görülən böyük işlər nəticəsində həm daxildə, həm beynəlxalq aləmdə xüsusilə Heydər Əliyevin, sonra Azərbaycan Prezidenti İlham Əliyevin apardığı böyük işlər sayəsində bu tariximizin bütün bu dirçəliş məqamlarının hamısı dünyaya təqdim olunur. Və indi biz dünyaya artıq sübut eləyə bilirik ki, ermənilər bura köçürülüb gətirilən əhalidir. Bunu dünən sübut eləmək mümkün deyildi. Çünki onlar bu da aborigen əhali kimi qələmə verdilər. Baxın, indi necə bunu Azərbaycan xalqının tarixindən silib atmaq olar? Əvvəla ermənilərin bura köçürülüb gətirilməsini Ədirnə, ondan qabaq Tühmənçay müqavilləri. Çar Rusiyası o müqavilələrə xüsusi maddələr saldırdı. O maddələri hara eləyəcəksən sən? Müqavilə durur orada, dövlətlər arasında bağlanıb, ermənilərin bizim torpaqlarına köçürülüb gətirilməsi artıq bu müqavilələrdə öz əksini tapıb. Ondan sonra köçün istiqaməti, köçürülən ermənilər haralara yerləşdirilməlidir? Bu köçürmənin istiqamətini, məsələn, Paskeviç, bu cəllad bu işin başında dururdu. Deyirdi ki, birinci növbədə Qarabağ xanlığının ərazisinə, İrəvan xanlığının ərazisinə, Naxçıvanın ərazisinə, ondan sonra Azərbaycanlıların indi Gürcüstan ərazisində olan torpaqlarda toplu halda mütləq əksəriyyəti Azərbaycan xalqının nümayəndə, Lori, Pəmbək, yəni bu yerlərə köçürülməlidir. Burada xristiyan əhalinin sayını artırmaq lazımdır. Bu Paskeviçin göstərişi idi və bu göstəriş də yerinə yetirildi. 1828-ci ildə, deməli, 3 ay yarım ərzində, fevralın 26-sında başladı. Deməli, 10 fevralda müqavilə bağlanmışdı Tühmənçayda. 3 ay yarım ərzində təkcə Qacarlar İrandan bura 40 min erməni köçürüldü. Bunun dalınca Ədirnə müqaviləsi şərtlərinə əsasən 90 min erməni Osmanlı İmperiyasının ərazisindən, Şimali Azərbaycan torpaqlarına, Qarabağ xanlığının ərazisinə, İrəvan
xanlığın ərazisində bu torpaqlara və bayaq dediyim kimi Şörəyil, Lori, Pəmbək bu yerlərə yerləşdirildi. Bu qanlı siyasət 19-cu əsrin əvvəlləri, baxın, bu dünya tarixində olmayan bir şeydir. Çar Rusiyasının görün nə qədər bir xalqa qarşı öz siyasi mənafeyini təmin eləməkdən ötürü nə qədər belə cəllad yürüşləri, yerişləri, siyasi yerişlər həyata keçirildi. Və beləliklə bütün bu köçün hamısını sübut edən arxiv sənədləri. Bu arxiv sənədləri xalqdan gizli saxlanıldı, qadağan edildi. Azərbaycan tarixçilərinə imkan verilmədi araşdırılsın. Moskvada, Sankt-Peterburqda oturan erməni tarixçiləri tarixin inkişafına onlar əsərlər yazmaqla istiqamət verdilər. Və əlimizdə yüzlərlə bizə tarixin üstündə aparılan axtarışlar nəticəsində biz soyqırımlarla hələ bundan qabaq köçürmələrlə əlaqədar Sankt-Peterburq, Moskva, Berlin, Paris, London, Dehli, dünyanın demək olar ki, bütün bu elmi mərkəzlərinin hamısından minlərlə sənədlər köçürüb gətirdik bura. Və bunların hamısını inkar eləmək mümkün deyil. Necə inkar eləyə bilərsən? Ermənilərin köçürülməsi işini bayaq dedim, Çar Rusiyasının tətbiq etdiyi bu ən iyrənc metodlardan biri oydu ki, buranı işğalləməkdən ötürü sizdən keçən dəfə söhbətimizdə, xanlıqlar dövründə söhbətlərdə dedik. Məsələn, Sisyanovu göndərmişdi, Gürcü əsilli idi. Gürcüləri əl alıb və buradan böyük Gürcüstan yaradıb onu Rusiyanın tərkibinə qatmaq. Erməni generalları burada at oynadırdılar. Azərbaycan işğal olunduqdan sonra və işğal rejimi qurulduqdan sonra Azərbaycan ərazisində, Şimali Azərbaycan ərazisində quberniyalar yaradıldı da, Rus çarizmə məxsus olan, Rus imperiyasına məxsus olan quberniyalar yaradıldı. O quberniyalar barədə istəyərdik, bir qədər məlumat verəsiniz. O üsul idarələri necə qurulurdu, necə idarə olunurdu quberniyalar, hansı bölgə əsasında aparılmışdı bu ərazi vahidləri? Ermənilərin köçülməsi işini Qazaros Lazərinə tapşırmışdı. Lazərov qardaşları, iki qardaş bizim həm cənubdan kitablarımızda da hamısını apardılar Sankt-Peterburqa. Elmi mərkəz yaradıldı güya, o elmi mərkəz sonraları da bizim əleyhimiz işlədi. Bax, o Qazaros Lazaryan açıq-aşkar erməniləri bura köçürənə deyirdi ki, xristiyanlar, tez olun, bizim qoşunlarımız, Çar Rusiyasının qoşunları nə qədər ki buradan çıxmayıb, qoşulun, itkiləriniz az olacaq, biz sizin salamat köçməyinizi təmin eləyəcəyik və yeni vətən əldə eləyəcəksiniz. O yeni vətən haraydı? İrəvan xalqının ərazisi idi, Qarabağ, Şimali Azərbaycan torpaqları idi. Ona görə də o planın gedişində gələcək üçün uzaq görən tədbirlərə də əl atıldı. Siz artıq o sualı verdiniz. Məsələn, əvvələ o köçürmə prosesi, ermənilər burada möhkəmləndirməkdən ötürü bizim o birinci Qarabağ müharibəsi dövründə Arkadi Volskini gətirib Qarabağın idarə xüsusi müvəqqəti komite yaratmışdılar. O, vahid senaridir. O, vaxt zamandan başlamışdı. Məsələn, İrəvanın İdarəçiliyi Komitəsi yaratmışdılar. O komitəyə sizin verdiyiniz sualı istəyirəm, mən biraz dərin yerdən başlayayım. Məsələn, kim salmışdı oraya? Katolikos Nerses. Paskeviç də bu işğalı həyata keçirən adam da bunun başında dururdu bu general. Və Paskeviç də oraya öz nümayəndəsi general Krasovskini də salmışdı. Və əslində isə Nerses özü istədiyi kimi buranı idarə edirdi. Köçürülən Azərbaycanlıların hamısı, İrəvanda falan, dağ yerindən gəlib dağ yerinə yerləşdirilirdi, şəhərdən gəlib şəhərə. İrəvan cəmaadı, ondan sonra Qarabağda cəmaadı, yaylaqlarda onların evlərində artıq ermənilər yerləşirdi. O qədər əzazi siyasət həyata keçirdilər ki, axırda Paskeviçin özü bu idarəçiliyi qəbulləmədi. Dedi, burada bu əhalinin 4-də 3 hissəsi Azərbaycan tatarlı, Azərbaycan türkləridir. Siz bu ucu öz başınalıqla biz siyasətimiz burada həyata keçirə bilmərik. Və elə oldu ki, məcbur oldu. Nersesi buradan uzaqlaşdırdı, Bessarabiyaya sürgün elətdirdi. Nersesi. Krasovskini uzaqlaşdırdı, Rusiyaya göndərdi. Yəni, ədalətsizliyin bu o qədər əndazəsini aşmışdı ki, buranı işğal edən, İrəvana qan atduran Paskeviçin özü qəbul edə bilmədi. İndi sizin sualınıza keçirəm. Bunun dalınca, burada möhkəmləməkdən ötürü nələr edildi? Bax, birinci erməni vilayəti yaradıldı. Nə vaxt 1828-ci il 21 martda Nikolayın fərmanı ilə. 21 mart nədir? Novruz bayramı günlərindən biridir. Yeri gəlmişəm, bundan sonraki tarixi biz izləyəndə siz görəcəksiniz. Həmişə Azərbaycan xalqına qarşı soyqırımları,
qırğınlar, bu fəlakətlərin hamısı bu xalqın bayram günlərinə, o bayramı qara gətirmək üçün bayram günlərində və İmperator Nikolay da 21 mart 1820 erməni vilayəti yaradıldı. Yəni bu gələcək erməni dövlətinin yaradılmasının bünövrəsi qoyuldu. Erməni vilayəti yaradıldı 1828-ci il. Bax siz sual verdiniz. Və bir müddət keçəndən sonra yeri gəlmişəm deyim ki, o yaradılan erməni vilayətində, təzə erməni vilayətində 1125 kənd vardı. 1125 kənd. Onun 1111-i ancaq azərbaycanlılar yaşayırdı. Adı da erməni vilayətidir. Və bu vaxta qədər Cənubi Qafqaz tarixində erməni sözü yoxdur. Bayaq siz sual verdiniz. Erməni vilayəti 1840-cı ildə ləğv edildi. Və bu ərazilərdə uyezdlər yaradıldı. Çar Rusiyasının idarə sistemi. Sual verdiniz, təşəkkür edirəm. Yəni siz məsələnin içərisindəsiniz. 1849-cu ildə isə uyezdlər də ləğv olundu. Yaradıldı İrəvan quberniyası. Və eyni zamanda Tiflis quberniyası yaradıldı. Eyni zamanda Bakı quberniyası yaradıldı. Yəni zahirən belə görünür ki, bura Rusiyanın mərkəzi idarə sisteminə tabi edilir. Amma bunun içərisində daha dərin mənalar vardı. Mənalar ondan ibarətdir ki, İrəvan quberniyası ermənilərə dövlət yaratmaqdan ötürü əsas bir növrə idi erməni vilayətindən sonra. Bu xətt budur. Tiflis quberniyasını yaratmaqla Azərbaycan əraziləri orada, burada həm deməli qərbə doğru o zamanki Gürcüstan ərazisi və bu tərəfdə Azərbaycan torpaqları qatılırdı bir quberniyanın içərisinə. Yəni burada Azərbaycanın qədim dövlətçilik ənələrinin üstündən xətt çəkilirdi. Ondan sonra Bakı quberniyası. Biz bunun üzərində gəlsə Cumhuriyyət dövründə də dayanacaq. Bunun dərin mənası ondan ibarət idi ki, Bakı quberniyası, siz tez-tez mənə sualla müraciət edirsiniz. Məna bundan ibarət idi ki, Bakı quberniyasını yaratmaqla buranı Rusiyanın gələcəkdə daxili vilayətlərindən birinə çevirmək. Yəni buradakı neft mədənlərinin olması, buranın tarixi, buranın zənginlikləri, Volqa-Xəzər yolu, məşhur İrana, Mazandarına gedən Volqa-Xəzər yolu. Bütün bunların hamısını Rusiya bilirdi və istəyirdi. Xəzər dənizi Rusiyanın daxili gölünə çevrilsin və gələcəkdə biz görəcəyik ki, neft məsələsində və buranın Bakı quberniyasının yaradılması bir bünövrə idi ki, gələcəkdə bu neftli torpaqlar Bakı daxil olmaqla bu sahil Rusiyada bir burada nə dövlət, Azərbaycan dövlətçiliyinə əsər əlamət qalmasın. Və bu islahatların mahiyyəti ondan ibarət idi. Amma Kamran, bütün bu islahatlar, bu siyasətin içində ən ağır bunların hamısından daha təhlükəlisi isə ondan ibarət idi ki, bu tarix, bayaq mən dediyim kimi, bizə tamamilə fərqli şəkildə təqdim olunmaqdan ötürü bünövrə qoyuldu. Tarixin saxtalaşdırılmasını başlandı. Güya bu işlərin heç birisi olmayıb. Güya bütün bu köçürmələr baş verməyib. Və sən demə, bu torpaqların, yəni Şimal Azərbaycanın, bizim bu ərazimizin ən qədim aborigen əhalisi ermənilərmiş. Bax, bu cür təqdim olundu tarix. Ən qədim yerli əhali ermənilər. Bu cür təqdim olundu. Bunun dalınca buranın yırtıcı ordalar, köçürüb kənardan, altaylardan gəlmə. Kimdir? Buranın aborigen, yerli əhalisi, Azərbaycan xalqı isə, sən demə bunlar yırtıcılardır, bura dəxli yoxdur, bunlar kənardan köçürülüb gətirilənlərdir. Yəni tarix bu cür. Və mən onu da deyim ki, elə saxtakarlıqlar var ki, Heydər Əliyev bu işləri araşdırılmasına başladı, soyqırımlarına mən deyəcəm, amma İlham Əliyev isə bunları zərgər dəyərdiyini dünyaya təqdim elədi. Bax, məsələn, Kürəkçay müqaviləsi, 14 may 1805-ci il. Ermənilər bunu bütün dünyaya verirdilər ki, güya Kürəkçay müqaviləsini, Qarabağın erməniləri Rusiya ilə müqavilə bağlayıb, bunlar yırtıcıların əlindən salamat çıxıblar. Amma Kürəkçay müqaviləsini Azərbaycan prezidenti təqdim elədi, tarixin üstündə kitablar yazıldı. Və Kürəkçay müqaviləsində nə erməni sözü var, nə bir xristiyan sözü var, nə bir məlik sözü var. İbrahim Xəlil xanla Rusiya arasında bağlanır və Sisyanov bağlayır. Yəni, burada özdə gələcəkdə İbrahim Xəlil xanın nəsillərinə bu torpaqlar çatır. Bu, Azərbaycan torpağı kimi. İndi bu, tamam təqdim olunurdu ki, bu ermənilərlə Rusiya arasında bağlanıb. Bu kitablar çıxandan sonra
Münhen'deki bizim prezidentimiz bu gondarma Ermenistan'ın gondarma başnazırına bir tarih dersi keçdi. Bundan da dünya gördü ki tarih hakikat neden ibarətdir. Məsələn 1978-ci il. 78-ci ildə Ermənilər özləri Dağlıq Qarabağda Marquşovan, Marağadan gəlmələrinin 150 illiyinə abidə qoymuşlar. Həmən o soy 20 cəlladları Ser Sərkisyanla Kaçaryan bunların təklifi ilə 150 illik abidəsi qoyulmuşdu. Onu hər edəcəksən. 88-ci ildə isə bu Azərbaycana qarşı bu sefrasçılıq tüğyan edəndə o abidəni dağıtdılar. Bizim əvvəlki variantda durur, dağıdılmış variantda durur. Görün saxtakarlıqların həddinə siz baxın. Və mən onu da deyim ki, burada ən ağır saxtakarlıq beynəlxalq müqavilələrin olduğu kimi təqdim olunmasıdır. Məsələn, Tüymənçay müqaviləsinin 3-cü maddəsində açıq aydın yazılır ki, bu müqavilənin şərtinə görə İrəvan, Naxçıvan xanlıqları Ordubad mahalından birlikdə Rus imperiyasının tərkibinə keçir. Amma bütün dünyaya, bütün tarixə, tədrisə, orta məktəblərə necə təqdim olur? Ermənistan Rusiyaya birləşdirilməsi. Haradadır Ermənistan? Ermənistan var bu zaman burada. Yəni, müqavilələrin saxtalaşdırılmasına qədər getdilər. Və beləliklə də bunun dalınca bütün o ərazilərimizdəki bizim tarixi abidələr məhv edildi, qəbristanlar məhv edildi, adlar dəyişdirildi. Yəni, bu faşizmdir. Bu faşizmin arxasında buranı işğal edib, öz ərazisində çevirib, Osmanlı imperiyasını aradan götürmək, Qacarları aradan götürmək, Hindokanı çıxmaq siyasət edən Çar Rusiyası dayanırdı və onun alət isə, bu iğrənc alət isə Böyük Ermənistan yaratmağa çalışan erməni quldurlarıydı. Bax, budur. Bu 19-20-ci əsrlərin 200 ilin tarixini Heydər Əliyev ona görə ortaya qoymuş ki, bunu təzdən öyrənək, təzdən xalqa təqdim edək. Təşəkkür edirik və 19-cu əsrin sonu 20-ci əsrin əvvəllərində Azərbaycanda baş verən prosesləri növbəti buraxılışımızda sizdən öyrənəcəyik. Real TV-də tarixi Yaqub Mahmudov danışır. Salamat qalın.